10 noyabr sazişi imzalanan gündən sonra İrəvanın mərkəzi meydanları 2-ci Qarabağ savaşında itkin düşmüş əsgər yaxınlarının daimi toplaşdığı məkana çevrilib. Hər gün yüzlərlə erməni dövlət binaları önünə toplanaraq Qarabağda itkin düşmüş yaxınları barədə məlumat almağa çalışır. Ermənistanın müstəqil mənbələrinin verdiyi xəbərə görə 2000-ə yaxın erməni əsgərindən hələ də xəbər yoxdur. Müstəqil mənbələr xəbər alına bilinməyən əsgərlərin mütləq əksəriyyətinin artıq həyatda olmadığını deyərək bildirib ki, itkinlərin hamısı tapılsa Ermənistanda 2000 yeni qəbir qazılacaq. Thank you.